Yaxşılıqlar gövdəli ağaclar kimidir, pisliklər çolçoz kimi. Gör biz nə günə qalırıq ki, pislikləri böyüdüb gövdəli ağaca çeviririk, qopara bilmirik və yaxşılıqlar zəifləyir və o ağır, belə dərin kökü olan yaxşılıqların kökünü rəyimizdən çıxardırıq. Tanınmış ilahiyyatçı Hacı Şahin Həsənli vəfat edib. Bu barədə onun rəsmi səhifəsində məlumat verilib. Hacı Şahinin hansı səbəbdən vəfat etdiyi açıqlanmasa da, ictimaiyyətə bununla bağlı əlavə məlumat veriləcəyi bildirilib. Qeyd edək ki, dünən gecədən narahatlıq başlayıb və gecə ilə həkimə gedib yoxlanışdan sonra evə qayıdıb və bir neçə saatdan sonra belə bir hadisə baş verib. Qeyd edək ki, 48 yaşlı Hacı Şahin mənəvi dünya, milli mənəvi dəyərlərimizin təbliği ictimai birliyini təsisçi və sədri, eyni zamanda Qafqaz Müsəlmanları İdarəsinin Nəsimi rayonu üzrə nümayəndəsi idi.